Salam. Salam Mürəçi. Buyurun. Qardaş, mənim adım Zöhrab Sağavətoğlu. Səlyan vətəndaşıyam. Səlyanın Plasmas qəsəbəsində yaşayıram. Mənim bugünkü şikayətim yol polisi qaylarının, yol polislərindəndir. Bizim gözüm çıxdıya çalıblar. Şöhrətdir adı, Şəhriyardır. Bir dənə də ki, leytinat Nicat var o. O anə keçirəm saxlayırlar. Görün ağarsan pıl verir. Bir anda Hansı keçirəm. Səlyan rayonu? Çəlyar rayonu. Çəlyar rayonunda. Ay gözüm çıxdıya çalıblar. Nə sağa gedə bildi, nə sola. Üçüncü dəfə bir gün ərzində üçüncü reys onların yanından keçəndə saxlatdılar ki, görün ağac. Elə bir milyon qazanır. Öz işimizə, gücümüzə gedən adamlar o. Dünənləri də 30 dekabrın 30 günü bir reys plasmas tərəfə gəldim. Dala qayıdanda, qəbirsandıq ərazisində məni saxlatdılar ki, görün ağacsan. Dimağı yoxdur bunun. Nə qayıraq, üstünə özümü öldürüm, yandırım. Oğlum yolda gözüydü. O götürdüm dala qayıdanda, bunları gördüm, əsəbləşdim, yandım bunların yanında. Dedim, pul istəyirsiniz məndən. Bayramdır da görün ağaçsan. Dedim bayram siz pul yığmırsınız, qan içirsiniz. Mən də maşında o iş yer görəndə şunur yat kəsməyə Rezak aboy bıçağı var mıydı? Götürdüm o qanımı töktüm, doğradım qolumu töktüm yerə ki gəlin siz pul istəmirsiniz, konkret qan içəmirsiniz. Bu da mənim qanım, gəlin için. Siz qolunuzu kəsmişsiniz da. Üçdə yerdən, Tikiş. tikişlə düşür. Tikişlə düşür. Balinsadan kesmişsiniz. Hamısından. Almışsınız qolunuzu xəsarətinizi. Balinsada skorda qeydiyyat alıblar. Hadisə yerində 102 xidmətinə xəbər vermişəm. 100 balinsadan çıxandan sonra da müşfi doktor dedi, prokuraturanın rəyi lazım ki, sən ekspertin cavabı vereyim. Prokurorluğun kağızına gelmişəm, prokurorluğa da onlardan şikayet eləmişəm. Prosesa oradan balinsaya gelmediğim evrə hələliyi rəy almamışam. Bu dedi, kardeş bezmişik. Andol Allah'a bezmişik. Ay belə olmaz deyə tay. Bak, mənim qolum. Bak, kəsmişəm, doğramışam. Bütün işimden, gücümden olmuşam. Benim ağır bayram ərəfəsidir. Bir de iki de heyvan kesmeyimiz var idi, zakasımız var idi ki, kimin seyahatine kadar kuzudan siz kəsəbli fəaliyyəti göstərsiniz. Yok, sadece elimden gelir. Açma, açma, açma. Elimden gelir, o gedirəm kiməsə lazımdır, bir de kəsirəm kuzudan, 5 manatdan, 3 manatdan verir de. Kasıbçılıqdır, dolanır, yola verdi işimizi. Şimdi siz bu barədə, bununla bağlı siz olmuşsunuz, hardasa çağırmışsınız bir yere polise. Kəsəndən sorusu. Dünən Səlyan Qayın rəisi, Dövlət Yol Polisinin rəisi ilə görüşmüşəm axşam. Zəng edib mən bir də yanıma gəl, gedmişəm. Bugün də zəng elədi ki, gəlginə onları da çağırmışam bura. Sən yanında onları danışdıraq, görək onlar nə deyirlər. Həmin vaxtı da bu sarğı evdə özüm periviyaz gələdim də. Təzədən qan açıldı, gedib çıxan mədim ora. Zəng elədim ki, zəng elədi, gələ bilərsən, dedim yox. Qan... Rəis sizi çağırıb yanına? Hə, rəis. Görüşdüm polisi rəisi. Görüşmüşəm. Ay, onlar, sən mənim yanıma düşərmişsən. Dedim, ay, mənim yanıma gəlmək deyəndə ki, mən nətər gəlim? Sən işçilərindir, qardaş. Doğrudan mehriban qarşıladım. Yani, adamın başının üstündə Allah var. Mehriban qarşıladı. İntihası oldu, orada oturub, qardaş, otağında. Qıraqdaşlardan xəbər yoxdur ki, nə iş görürlər var. Bezdiriblər. Andol Allaha bezmişik. Bu dəfə də belə bir şey olsa, yandıracam özümü. Düz asfaltın ortasında yandıracaq. Ta belə şey olmaz da. Yığıblar hamıyı boğaza. Bir də mən deyirəm, başqa rayondan Səlyana qonaq qapımıza qonaq gələ bilmir. Qayların əlindən, deyir, abi, bezmişik onların əlindən. Səlyan rayonuna heç kim gələ bilmir. Abi, belə olmaz yəni, belə bir abırçılıq ola. Nəsə qardaş, başıma gələn hadisə budur mən. Allah canınızı sağ eləsin. İnşallah qorayı da yaxşı şad xəbərlərlə bir xəbər verənlər. İndi bunu işıqlandırmağımız, mediyada işıqlandırmağımıza etiraz eləmirsiniz ki? Öz kimi işıqlandırmaq lazımdır. Niyə qara? Görsünlər ki, biz nə çəkirik burada bunların əlindən. Qardaş, başa dönün. Oldu. Allah köməkiniz olsun. Allah canınızı sağ eləsin. Qardaş, çox sağ olun. Sağ olun.